O gece unutulan gece değil. O gece heç vaxt unudulmur. Şuur altında böyle 3 aylıq belə onu unutmaz. Çünkü o da ağlayır. Hamısı ağlayır. Bilmirsən, uşaq gətiriləndə bura çox vaxt uşaqları hüquq mühafizə orqanları gətirir bizə. Bilmirsən, bu əmcikdən istifadə eləyir. Bilmirsən, bunun yediyi qida nədir? Bəlkə bu döşdən ayrılıb, süddən ayrılıb. Onu da bilmirsən. O ağlayır. Dəhşətlisi böyüklərdir. O yastığa ki, o başını basır və onun hıçqırtısını eşitməmək üçün var gücü ilə o ki, yastığa elə sığınır, onu sən görürsən. O gecələr bəli, mən getmirəm. Mən təkcə mən yox. Burada bir neçə əməkdaşımız var ki, onlar uşaqların psixologiyasını çox gözəl bilirlər. İxtisaslaşmış mütəxəssislərdir. Onlar da qalırlar. Elə olub ki, bizim deyir, barmağımız yesdə olub ki, təcili yardım çağıraq. Çünki uşağın aqressiyası, davranışı, bir qızımız var idi. Onu gətirəndə bir günün içində həm ananı, həm babanı, həm dayını, ata zaten onsuz da həbsdə idi. Hamısını birdən həbs eləmişdilər narkotiklə. 10 yaşında bir qız idi. Bax, sizin yerinizdə oturub ancaq əlini stola vurub deyirdi, mən bugün gedəcəm də, hə? Mən burada qalmayacağım ki, mən bugün gedəcəm də. O 1 il qaldı. O 1 il burada yaşadı. Amma bir həftə 10 gündən sonra o artıq sakitləşdi. Ancaq bir söz deyirdi, mən burada qalmayacağım ki, mən gedəcəm. Və onun o haykırtısı var idi, o bağırtısı var idi. Nənəm ölməməli idi. Nənə öləndən sonra o ailədə problemlər daha da ciddi olmuşdu. Və düzdür, bu günləri o qız uğurlu bir qızdı. Şükürlər olsun. Amma onun o haykırtısı heç vaxt qulaqdan getməyəcək. Gecə, ilk gecənin ağrı acısını onlara həm də unutduran olan yaşlılarıdır. Onlar onlara çox dəstək olurlar. Mən sadəcə nəzarət olaraq qalıramsa, onların başını ən çox sığallayan onun yanında yatan qızlar olur. Ki, narahat olur. Bir-birinə dəstək olurlar. Keçəcək, hər şey yaxşı olacaq. Ağla ürəyi boşalt. Gəl gedək, əl üzvü yox. Gəl al bu dəsmalı gözünü sil. Çay istəyirsən, su istəyirsən və belə-belə onları sakitləşdirən burada onların yaşlılarıdır. Sənə yeni qız gələndə ancaq elə qapıdan bir dənə baxırlar, bir dənə şeylər ki, xala, narahat olma, biz buradayıq. Bu sosiallığı da yəqin ki, siz yaratmışsınız burada, bu sosiallaşmanı da. Onlar görüb götürürlər. Ola bilsin ki, biz bax burada otaqda nə qədər adam varıqsa, onun o psixologiyasını